Bayram Mehmetov'a azattı. İşkencelere son. Bayram Mehmetov'a azattı. İşkencelere son. Bugün bir qrup vətəndaş keçmiş siyasi məhbus Bayram Məmmədovun yenidən həbs olunmasına görə etiraz aksiyası keçirib. Aksiya zamanı ictimai fəal Fatimə Mövlanlı polis tərəfindən saxlanılıb. İşkəncələrə son! Bayram Məmmədovu azaddıq! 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 İşkəncələrə son! Siyasi məhbusları azaddıq, işkəncələrə son. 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 Aksiyanı təşkil eləməkdə dediyim ki, baxın, bəlkə də burada olanlar 5.5.1 nəzərdən həbs olunacaq. Amma baxın özünüzə, heç kimə müqavimət göstərmirik, ictimai əsasi pozmuruq. Ya, xahiş edirəm, baxın, zorakılığı bu adamları. Zorakılığı sizin. Siyasi məhbusları azaddır. Azadlıq! Siyasi məhbusları azaddır. Siyasi məhbusları azaddır. Siyasi məhbusları azadlıq! Qadın, ne qızsın? Deyə bilərsiniz? 25-ci bölmə? 25. Oldu. Sür, da sür! Gediriyorum biz dostum. Ne baş verdi, ne olur? Siyasi məhbuslar azadlıq üçün yığışmışdıq, azadlıq tələb eləyirdik. Ona görə yığışmışdıq, gördüyünüz kimi, gördüyünüz hər şey göz qabağındadır. Həbs, yenə həbslər olundu. Asur, çıxıram. Hara apardınız vatandaşları? Neçənci bölmə yaparsınız? Dağlı nədir o sıxışı? Kes. Bəni nə keçmiş? Keçin, bə burada yolu bağlama. Keç. Kes yolu. Hara. Vətəndaşlarına necə müqavimət göstərir? İşkəncələrə son qoyulmasını tələb edir.
tələb eləyirik. Bayram Məmmədovu sonuncu dəfə nahalda döymüşdülər. Yəni, hamı bilir bunu. Biz onlara azadlıq tələb eləyirik ancaq. Bu işgəncələrə son qoysun. Buraxılmağı nə idi? Təzdən tutub içəri salınmağı nə idi? 30 tutuqa verilməyi nə idi? Bu da İlhamın islahatları. İslahatları da özləri kimdi elə. Neçə nəfər saxlanıldı hal-hazırda? İki nəfərdir səfirəmdə. Kimlərdi? Fatimə Mövlamlı idi, bir də Gülnarə xanım. Bir dənə də oğlan saxlanıldı. Hə, bir oğlan da, hə, oğlan. Ad soyadını? Bilmədim, başlamadım. Müqavimət göstərdi polis? Polis gözümüzün qabağında, yəni Fatiməni necə sürdülər, apardılar. Nə eləmişdik biz? Bayram Məmmədov cəzasını çəkib, çıxıb. Bəli. İndi də heç bir cəzası, heç bir günahı olmuyor, onu təzdən təkrarən, bu da təzə dəb düşür. Məhbus cəzasını çəkib, tutarın, ondan sonra təzdən bir yeni cinayət işi açıb, təzdən onun müddətini uzadırlar. Mehmanda da belə oldu, Mehman Hüseynovda. Yəni biz ona dəstək olmasaydıq, bəlkə də içərilədik, biz alayıq, sonra arasını tək qoymayacaq meydanda. Xahiş edirik, bu biyabırçılığı yığışdırır. Yəni yığışdır, belə şey olmaz yəni, bu qədər insanları əzmək olmaz yəni. Zor gücünə nə eləmək olar axıra qədər yəni, zorla. Yetər ya, yəni bu prezidentimiz buna baxsın, bir əncam çəksin, olmaz. İşgəncə vermək olmaz insana. Nə eləyim ki o, heç nə eləməyir. Tutmuşdum da, bəs də. Üzr istəyirəm, bir də üzümü tuturam o. İcazəli miting olmaz deyənlərə, haradadılar onlar, gəlsinlər də çıxsınlar meydana, icazəsiz eləyirik, çıxsınlar Bəli. Meydana. Hünərləri var, gəlsinlər hünərlərini göstərsinlər, elə monitor arxasında kişilənməklə, şilləşməklə deyil, gəlsinlər hünərlərini göstərsinlər meydana. İnsanlar bu meydan bu da şeydir. Qorxu içində bir bir həftədir sosial şəbəkələrdə paylaşılır. Haradadılar onlar? Qorxu içində insanları saxlamaq olmaz. Nə qədər saxlayacaq? Axır bunun bir sonu olacaq, partlayış olacaq. İnsanlar axır partlayacaq, nəsə bir şey olacaq. Yəni bunun qarşısını alır. Buraxılıb, buraxılıb da bu təzdən niyə tutursunuz bunu? Neyinib bu? Qiyası da tuturdular da, jurnalistlər olmasa onu da aparırdılar. 25-ci bölməyə. Qiyası da tuturdular da, amma ki, tuta bilmədi, jurnalistləri çağırdı, ağıllı tayfəndir. Onun üçün jurnalistlərin qabağında heç cibini də çıxartdı, gör nə zamanda yaşayır. Ciblərini bayraq çıxartdı ki, baxın, yəni mənə də heç də narkotik qoymasınlar ciblər. Belə-belə deyirdi, daşıyırdı. Gəlmək istəyirdi. Onu da xəbər tutublar, aparıblar bölgəyə. Mən eşitdiyimə qədər o rayonu aparıblar. Tam dəqiq bilmirəm, yəni elə bir məlumat eşitdim ki, onu rayonu aparıblar. Hətta qeydiyyatda olduğu rayonu aparıblar. Bundan tək biz yox, bütün xalq etiraz eləməlidir, bütün hər kəs. Yəni bu nəyə görə, bu işgəncə niyə verilməlidir insanlara, cavan, bizim də övladımıza, biz də anaya, niyə verilməlidir, nəyə? Miting təşkil eləyirik, deyir ki, icazəli miting nəyə lazımdır? Yaxşı, icazəsiz eləyirik, bir həftədir sosial şəbəkələrdə paylaşılır ki, Bayram Məmmədova işgəncə verilməsi ilə əlaqədar etiraz eləmək lazımdır. Etiraz olunacaq. Haradadır o adamlar? İcazəli oldu da, 25 minə zəng elədilər hamısına, belə görün nə qədər bunlar qorxurlar. 25 minə zəng elədilər ki, niyə mitingləsin? İcazəliyə də belə deyirlər, icazəsizə də belə deyirlər. 30-u da yaxındır, torpaqlar erməni işğalı altındadır, ermənilərə güclərə çatmır, gəlib burada bizlərə güclərini göstərirlər. 25-ə mən gedirəm. Sondra yanda gedirəm 25-ə. Şəxsən mən gedirəm 25-ci bölməyə. Bilmirəm haradır, yəni mən ora gedirəm.